Navai dostumuz buradadır. Navai'nin güzel ses tembiri var. Oxumağı çok güzeldi. Keçen defa bir neçen defa bizim verişimizdə qonaq olub. Ama bugün Sənan bugünsün de çağırıb ki. Yaqın çağırıb ki Cavanşir müəllim, Rahim müəllim, Rəhrə xanım da onu dinləsin. İlərin sənətkarı bir baxsın və qiymət versin. Buyur. Naməm, çok sağ olun. Yeniden təşəkkürümü bildirirəm sizə. Lider kanalının bütün heyətinə özlərinə təşəkkürümü bildirirəm. Hörmətli müsifləri salamlayıram. Musiqilərimiz çok sağ olsun. Əziz çəkirlər. Efir qarşısında bizi izleyen bütün dünya Azərbaycanlılarını salamlayıram. Çok sağ olun, var olun. Var ol əzizim, səsinə, ürəyinə sağlıq. Dinləyək görək sən bugün nə oxuyasan. Canlı bir ifa ilə yaxın gəlmişsən. Buyur. Çok yalvardım, dile tuttum,
Təşəkkür, nə var? Qulağımızın pas açıldı. Səsinə, ürəyinə sağlıq. Bir tədbir var, ora getməlisən, buyur. Geç, yola salaq səni. Mən sizi təbrik eləyirəm. Görün, nə deyirəm, yarım sekund. Gözəl səsdir. Oxumağı axtarmırsan, oxumaq sənin içindədir, əlvin içindədir. Bir-bir, o pulu xərcləyəndə, adamın çox pulu xərcləyəndə, olanda çox xərcləmək istəyir. Oxumaq o qədər sənin üçün zəngindir ki, o qədər bilirsən oxumağı, səsin də gözəldir, diksiyanda oxumağın da. Oxumaq belə olar. Və salam. Bizə bir saat oxumaq lazımdır. Bizə 5 dəqiqə, 3 dəqiqə məsəl eləyir. Bəli. Uğurlar. Uğurlar. Ha, Rav müəllim? Yaxşı oxuyur. Gəl, buyur. Uğurlar arzulam, sağ ol. Gəl, buyur qardaş, buyur.